Sizə sual versəm ki, BMW E39 yoxsa Changan Unive, əlbəttə ki, hər biriniz BMW E39 deyəcəksiniz. Amma Changan Unive alacaqsınız. Salam dəyərli izləyicilər, hər birinizi salamlayırıq. Bəhruz Güləli və Nurlan Qurbanov. Bugün sizə yeni video hazırlamaq qərarına gəlmişik. Yenə fərqli avtomobillər bizim yanımızdadır. İstər qiymətləri olsun, istərsə avtomobilin təyinatları fərqlidir bugünkü gün. Düzdürmü? Təyinatları hardasa eynidir, amma qiymətləri və segmentləri biraz fərqlidir. Biri biznes klassdır, biri biraz daha idman yönümlü bir avtomobildir. Avtomobilin hal-hazırki real qiymətləri 15.000 manat civarında BMW E39-un idealı satılır, Nurlan. 3 litrlik mühərriki. Eyni ilə 3 litrlik mühərriki və əsasən qara rənginə üstünlük verirlər. Sizə deyim ki, satılır. Heç satış saytlarında yoxdur. Yəni axtarsan bir 10-11 dənə maşın var, yoxsa yox 3 litrlik mühərriklə. Bir nüansı da mütləq deməliyəm ki, Changanı ölkəmizdə sevdirən, mən sizə deyərdim ki, elə bu model oldu. Cavan sayığı bir modeldir, idman yönümlüdür və qaz pedalının altında olan o at gücü avtomobilin xarici görünüşündən bir-birini tamamlayır. Ona görə biraz gənclər bu avtomobili sevməyə başladı. Yəni bu avtomobilin təqdim olunmağı baş verəndə, Azərbaycana gələndə, yəni dizayn məni də valeh eləmişdi. Çox maraqlı dizayndır. Həqiqətən də yəni Changan Unive ajitaj yaratdı. Bəli. Çox ciddi satıldı və saytlar da oldu. Amma bugün artıq üstündən bir neçə il keçib. Bu avtomobil aktualdırmı? Yox. Mən sənin fikrindən razı deyiləm. Hələ də seçimdir. Hələ də sedan, idman sayığı bir avtomobil istəyənlər, sıfır avtomobil istəyənlər, Çin avtomobili istəyənlər bu avtomobili alırlar. Bəhruz deyirlər, Zikdə yenilik var. Zikdə yenilik bitmir əzizim. 0W30 Zik Top FS seriyası artıq Azərbaycandadır. Bəhruz 030 istifadə edən var. Var. Yeni nəsil Alman avtomobilləri. Əsasən BMW, Mercedes bu özüllüyü istifadə etməlidir. Həm benzin, həm də dizel mühərriklərdə. Nə gözəl. Güvənərək ki, adını çəkirik. 28.000 manatdır səhv eləmirəmsə. 30 minə qədərdir, 28-30 minə qədər. Təbii ki, bu paralel idxaldan söhbət gedir. Rəsmi satış saytları, daha doğrusu rəsmi satış mərkəzinin təqdim etdiyi qiymətlər biraz fərqlidir. İndi orada zəmanət falan şərtləri var, olmalıdır onlar. Amma ki, 30 min manata məncə gözəl seçimdir bu. Sualı belə qoyuram Nurlan. Bax, 28.000 manata Changan Unive mənə nə verə bilir, nə verir? Funksionallıq olaraq, daha sonra rahatçılıq baxımından, sürət baxımından, yəni bax, nə əldə edirik 28 minə? Gəl belə deyək də, birinci Changandan başladıqsa, bugün Changanda 28 minə kaputun altında 1.5 litrlik plug-in hibrid bir mühərrik var. Aha, yəni 2 mühərrikimiz var. 2 mühərrikimiz var. Sadəcə bunda belə bir məsələ var, IDD-dir bu. Aha. Və mühərrik lazım olanda generator rolunu oynaya bilir. Yəni bateriyanı doldura bilir. Aha. Ona görə də avtomobil ilk öncə sənə ucuz sürüş verir. Yəni 100 kilometrə təxmini sərfiyyat 4-5 litr olar deyə düşünürəm. Aha. Və bayaq dedim, o qaz pedalının altındakı at gücü 325 at gücü sadəcə birlikdə bu tandem şəraitdə birlikdə 325 at gücü amma verir. Amma təkərə eyni anda 325 at gücünü ötürə bilmir, stabil. Stabil olaraq ötürə bilmir. Çünki mühərriklə hibrid qurğu birləşəndə ötürə bilir bunu. Yanacaq tələbi nədir bu avtomobilin? 92. Açarı mənə ver Nurlan. Gəl baxaq görək, yanacaq haqqında qeyd varmı? Bu əl tutacaqları səhv eləmirəmsə ləğv olundu. Artıq qadağan olundu, bəli, yəni, təhlükəsiz baxımından. Bu cür deməli bir gövdəyə daxil olan tutacaqlar artıq ləğv olundu. Bu səhv eləmirəmsə Xiaomi yanmışdı Çində. O barədə bir məlumatım yoxdur. Bilirəm ki, hansısa hadisə ona səbəb oldu. Yanacaq çəni deyəsən oradan açılır. Düzdürmü? Bəli, bəli. Gəl mən açım, sən yanacaq çənini aç. Gəlin göstərək. Deməli, burada nə qeydlərimiz var? Bu deyir ki, bizə minimal 92 istifadə edin. Minimal 92 dedikdə mən tövsiyə edirəm ki, şəxsən ümumiyyətlə 92 istifadə eləməyin. İstifadə etsəz maşın gələcəkmi? Gələcək. Amma 95. Əyləşək, açmışkən avtomobili. Əyləşdik avtomobilə. İstəyirəm bir dənə baş məsafəsini göstərək. Yəni, hal-hazırda bu vəziyyətdəyəm. Sən oturacağın tənzimləmələri nəzərə al da. İşə salıram avtomobili. Yəni, bu doğrudan bu dərəcədə belə olmalıydı, Nurlan. Ola bilər. Çünki yəni belə deyək, əgər bir orta boylu bir sürücü əyləşsə bura, oturacağı qaldıracaq avtomatik. Amma indi salıram oturacağı. Bu sanki belə deyək də, bax bu şərait
Formula 1 effektini yaratmaq Otura- üçün qurulub. Nəsə belə hiss eləyirəm ki, özünü dar bir kokpitdə hiss edirsən də, necə deyim sənə? Baxış tərzi fərqlidir. Baxış tərzi belə olmalı. Açığı sükan mənim xoşum gəlmir. Sükanı mən bəyənmirəm. Çünki bu hissədən əyləşəndə nəzarət panelini tam görə bilmirsən. Bu sükanın bu formada olmağı məncə elə məhz buradakı məsafənin az olmağına görədir ki, əgər mən əlimi belə tutsam, ümumiyyətlə yolu görməyəcəm Nurlan. Sənin əlin o qədər qalxacaqmı sükan dairəvi olsaydı üst üstəsi? Əlbəttə ki, belə olacaq da. Yəni Ən azından bir nə bilim bir 10-12 dərəcə yuxarı qalxacaq. Və- Deyə əlin o qədər yuxarı qalxmağını zənn eləmirəm. hal-hazırda oturacağı mən tam aşağı salmışam. Mən yerdəyəm yəni və qabağa eləyirəm. Bu oturuş tərzi rahatdırmı? Məncə yox açığı. Yox, rahat deyil. Yəni burada biz Bəlkə də özünə görə tənzimləsən, rahatlaşdıra Aha, bilərsən. Bax, indi belə deyək də, mənim boyum katastrofik uzun deyil də. Mən 1.81-əm, düzdürmü? Bəli. Hal-hazırda da oturacaq ən aşağıdadır Çox və üzr bax istəyirəm. buna bax, dəyir də əzizim mənim. Sən katastrofik boy neçəyə deyirsən ki? 1.90 falan hündür boylu insan sayılır da. 1.81 də hündür boylu. Yəni sənin boyun hündürdür Bəhroz. Bildim də, yaxşı indi mən Mənim onda bu avtomobili almamalıyam. Yox, indi rahat oturmusan axı. İndi rahat oturmuşam. İndi tutaq ki, bax, biraz qabağa gedib ora baxmaq istəyirəm də. Başım bura dəyir axı əzizim. Bəlkə də nə deyim, Başım ola bura bilər. dəyir, yəni. Mənim üçün problem yoxdur Bu hal-hazırda. dizayn qüsurudur. Mənim üçün hal-hazırda problem yoxdur buna. Və dizayn qüsuru demə, bəzi premium markalar var ki, bu qüsurun belə şahın törədiblər. Yəni mən razıyam. X6-da da bu problem var, yəni BMW-də də var. Amma BMW bu səhv eləyib 2012-ci ildə, 2008-ci ildə deyək ki. Amma 2024-cü ildir. Yəni ola bilsin Çinlilər də bəstə boy olduğu üçün. Çox güman ki, hətta Çinlilər belə bir deyim var ya, deyirsən deyir Çinlilər əllərini ancaq belə tuturlar ki, sükana bir ara tənzimləmə qoymurdular. Sükan bir istiqamətdə qalırdı. Daha doğrusu yox, ancaq aşağı yuxarı tənzimlərdi, qabağa arxaya tənzimlənmirdi. O məsələ də var idi. Okey, burada deməli nəyimiz var? Bizim sürüş növləridir. Bu sürüş növləridir, 360 dərəcəlik kameradır. Bu yolda hər hansı bir hadisə baş verəndə həmin o görüntüləri saxlamaq üçün, ani saxlamaq üçün avtomobildə daxili video registratoru var. Aha. Yəni daimi gedir, çəkir 4 kameranın 4-ündən də. Parklanmadır, ondan sonra monitorda nəyimiz Bu var? sonradan ola bilsin. Yox, elə üstündə gələndir bu. Aha. Sadəcə indi dəyişmə mərhələsindədir. Burada Nəyimiz var? Baxaq bir dənə. Təsbehimiz qəşəngdir bu arada. təsvirimizi belə eləyək ki, monitora düşməsin. Sonra DVR bayaq dediyim kimi video registratoru var burada. CarPlay falan var. CarPlay falan sonradan yazılmadı. Sadəcə bu maşında radio yoxdur məsələn, o sonradan yazılmadı. Yəni əlavə proqram təminatından sən onu yazmalısan. Sonra App Store gördüyünüz kimi, yəni Bunlar onda tədbirlərə. sonradan yazılmış proqram. Bunların yox, sonradan yazılma burada yoxdur. Hələ ki ancaq özündədir, amma Avtodur, Musicdir, Smart Connect-dir. Burada sonradan yazılma hələ ki heç nə yoxdur. Klimat kontrolumuz var. Fiziki düymələr var, klimat kontrolda. Klimat gəl elə. Fiziki düymələr olmağı çox gözəldir. Bu Super Race-dir. Avtomobilə belə deyək, bir növ boost verir. Gördüyün kimi artıq orada G-sensor açıldı. Sol tərəfə baxsan sən. Yanacaq sərfiyyatımız da artır. Artır, təbii ki, artır, təbii ki. Bilirsən, Bəhruz, bax, çip var burada. Plastika bax, fikir ver. Plastikin keyfiyyəti sanki o deyil. Əzizim, yəni Amma 28 manata yəni də maşına nə mən gözləyirsən ki? necə durum bunun plastikini pisliyim? Bu ayıb olar axı. Bu yumşaq plastikdir, yoxsa üstünə nəsə bir örtük çəkiblər. Ümumilikdə avtomobil sənin verdiyin pulun qarşılığını verir. Və burada güzgülərin isidilməsi funksiyasını görürəm. Nurlan, bu çox vacibdir mənə görə. Yağışlı havada yəni Bəli, kömək bəli, olur. çox kömək olur. Burada isə Kör zona sensorlardır onlar. Ki, sağdan soldan görünməyən kör nöqtələrin avtomobil gələndə siz onu görə biləsiniz deyə. məncə bu qədər bəsdir. Artıq tərk eləyək avtomobili. BMW E39-u heç kim stok vəziyyətdə sürmür. Açığını desəm. Bəli. Emə yığılır, nə bilim, diskləri dəyişir. Misal üçün bu avtomobilin üzərində M paralel disklərdir. Bəyənirəm. 39-a ən yaraşan disklər məhz budur. Maşın dizaynla o modifikasiyanı tələb eləyir. Mən olsam bilirsən də, mən tanıyırsan. Stok. El arasında bundan sonra Bəhruza stok Bəhruz deyəcəyik. Hella faraları görürük, Hella bəli. stoplar var. Bəli. Daha sonra askı sistemində müəyyən modifikasiyalar var. Səs boğucu sistemində var. Qanuni modifikasiyalardan Əlbəttə ki, söhbət gedir. qanuni.
2002-ci il istehsalı, düzdürmü? Bəli. Nə avtomobil bizə verir bugünkü gün? Birinci vibe verir. İkinci məsələ avtomobil atmosfer mühərriklə 231 at gücü verir. Kifayət qədər yaxşı göstəricidir. İndiyə qədər belə bu yaxşı göstəricidir. 24 il keçməsinə baxmayaraq indi də bu gözəl göstəricidir. Bəhruz yenə bəyənməyəcəksən yəqin bu motora. Dəyişibsə əlbəttə ki, bəyənməyəcəm, çünki E39 idarə eləyirəmsə, mən stok vəziyyətdə idarə etməliyəm bu avtomobili. Və burada Nurlan, sükan da dəyişib. Bu X5 ruluna oxşuyur. Bəli. Düzdürmü? Sükan dəyişib deyəsən və sükan üzlənib. Açıq bu üzdən heç xoşum gəlmir. Mən Mən də deyirəm, bəyənmirəm. sükan üzlənirsə, lap dibdən üzlənsin. Sıfırdan iş görülsün. Bəli, bəli. Üzü çıxsın, standart üz vurulsun. Sükan dəyişib görürəm mən də. E39 sükanı Daha deyil. sonra bunlar qızdırır. Yəni xəstəlikdir ki, bunlara elektron ventilyator qoyurlar ki, nədir onun qarşısını alsın. Amma bunun zavod niyə etməyib vaxtında mən onu bilmirəm. Bax, mənə də maraqlıdır. Bu qədər yaxşı mühərrik istehsal ediblər. Yəni M54 ən sevilən mühərriklərdən biridir, ən Bəli. dözümlü mühərriklərdən biridir. Amma deyək ki, cooling, yəni soyutma sistemində ciddi problem var. Daha sonra yağ axıdır, vanuslar səs eləyir. Düzdür, turbo yoxdur bu avtomobildə, amma sürətlər qutusunu tərifləyə bilərik. ZF-dir. Əvvəllər BMW çalışırdı General Motorsla. Daha sonra əməkdaşlıq uğursuz oldu və bugünkü gündə BMW-də ZF sürətlər qutusu gəlir. Bunu BMW-nin özü istehsal etmir, biləsiniz. Yəni bu BMW korobkası deyil. İstehsalçıdır da deyək, belə deyək. Sırf istehsalçı şirkətdir ZF. Daha sonra avtomobilin qoxusunu mütləq vurğulamaq lazımdır. Yəni köhnə BMW-lərin gözəl iyisi var. İndi bu ola bilsin əsl dərinin qoxusudur, yoxsa keyfiyyətli biz burada panel görürük, onun qoxusudur. Nədirsə də qardaş, mənim xoşuma gəlir. Bəhruz, bu qədər köhnə maşını deyə bilmərəm. İndi bu maşının 2002-ci il indi, 24 yaşı var Bəli. avtomobilin. Amma onu deyə bilərəm ki, bir çox bahalı Çin avtomobilləri belə olsa, nədir bilmirəm, reallığı danışıram, hər yerdə bunu demişəm. Sanki bu avtomobilin o verdiyi həzzi verə bilmir. Nə qədər sürətli olsa da, nə qədər idman sayağı olsa da, nə qədər texnoloji üstün olsa da, biraz elə bir ki, ruh cəhətdən mi deyim, vibe yoxdur. Yoxdur. Nəsə çatmır. Bəlkə də biz o keçid dövrünü yaşayırıq. Bəlkə də ona görə bizə qəribə gəlir. Baxmadan indi neçə illər, 30 ilə yaxındır biz bu maşınları görürük və son 4-5 ildə artıq dövr dəyişməyə başlayıb. Bəlkə də keçid dövründəyik ona görə, amma o vibe yoxdur elə bil. 100% yoxdur. Mütləq modifikasiya lazımdır. İndi bir məsələ də var, onu da mən vurğulamaq istəyirəm ki, BMW E39 istehsal olunanda, yəni 90-larda avtomobillər arasında çox ciddi rəqabət var idi. Bəli. Mercedes-lə olsun, deyək ki, digər model, əsasən bu iki model rəqib oldular. Bundan əvvəl Mercedes ümumiyyətlə tam rəqibsiz idi. Artıq 38 gövdə, 39 gövdə, bu gövdələr istehsalından sonra yəni Mercedes ciddi şəkildə həyəcanlandı. Və burada biz nəyi görürük? Hər bir detalın sürücü yönümlü olmasını. Bəli. Və X5 də eyni bu gövdənin üzərində hazırlanıb, bildiyimiz kimi 53 gövdə. Bu avtomobilin hər bir detalının sürücüyə tərəf olması insana ancaq xoş gəlir. Sürücü rahat olsun. Bəli. Sürücüyə baxsın hər şey, sürücü rahat olsun, bütün idarə etmə sürücünün əlində olsun mesajını veriblər yəqin ki. Amma sənə deyim, Mercedes həyəcanlandı, həyəcan onlara yaxşı təsir elədi. Dörd göz hələ də öz sözünü deyir. Yəni, hər dəfə sən məndən soruşası deyilsən ki, bax bu iki avtomobilin qiyməti eynidir, hansını alarsan? İki avtomobilin qiyməti eynidirsə, mən təbii ki, vəziyyətə baxaram. Gəl real danışaq da, mən satmayacamsa, 5 il, 6 il sürəcəmsə, Çanqan alaram. Yox, sabah satmağı düşünəcəmsə, BMW alaram. Yəni demək istəyirsən ki, bugünkü gün BMW E39-un bazarı Çanqan Unive'nin bazarından daha yaxşıdır. İkinci əl bazarı, bəli. İkinci əldən söhbət. Bəli, bəli. Yəni bu birinci əli, bu ikinci əl. Onu Amma gözləyirəm. bu avtomobilin 15 litr yanacaq sərfiyyatı var, 100 kilometrə. Yəni bunu da nəzərə almaq lazımdır. Nəzərə alırıq. Sadəcə bizim belə deyək, formalaşan bir fikrimiz var. BMW. Yəni marka artıq öz-özünü 24 il keçməsinə baxmayaraq sata bilir. Bu məsələ var. Satmalıdır da Nurlan. Zəhmət var, ruh var avtomobilin arxasında, bir tarixdən keçib. Mühəndislik var, Mühəndislik var. Yəni bunu da mən bilməyənlər üçün vurğuluyum. İkinci Dünya müharibəsi bitənə yaxın Almaniya və ABŞ ordusu BMW-nin zavodunu partladır.
ki onlar mühərrik istehsalını dayandırsın. Dayandırsın. Zavod dağılandan sonra BMW sıfıra düşür təbii ki və onlar nə istehsal eləməyə başlayır? Çəngəl, bıçaq, bunu bir çoxunuz bilmirsiniz. Amma yəni BMW qazanları bugünkü gündə şəkilləri Google-da qalır. Bəli, tavaları var idi, çuğun tavaları. Eynilə. O dövrdən daha sonra, yəni biri var dibdən başlayasan, biri var məhv olmuş bir zavodu Mənfidən başlayırsan da. Eynilə. Yenə də onlar gəlib Mercedes-ə rəqib ola bildilər. Bəli. Bugünkü gün BMW Mercedes müqayisəsi eləyənlərə də buradan onu bildirmək istəyirəm ki, BMW ilə Mercedes-i ümumiyyətlə müqayisə etməzlər. Çünki elə bu avtomobillərə qədər BMW Mercedes-in arxasınca qaçıb, ona çatmağa çalışıb. Unive haqqında Qiymətinə görə doğrudan da dəyərli bir avtomobildir. Ucuz sürür, gözəl dizayn və sıfır bir avtomobil. Başqa nə istəyəcək maşından? mən interyeri bəyənmədim, yəni özün gördün. Yox, sən interyeri bəyənmədim demə də, sadəcə interyerdəki bəzi detalları bəyənmədik. Çünki interyer doğrudan da qəşəng dizayn olub, idman sayğı dizayn Gözəl. olunubdur. Ümumiyyətlə, yəni Çanqanın elə bir modeli yoxdur ki, o model eybəcər olsun. Bəli. Çanqanın da bugün Azərbaycanda çox satılmağının ilk səbəbi onun dizaynının çox gözəl olmasıdır. Yəni həm xanımlar, həm bəylər avtomobilə birinci çöldən aşiq olub daha sonra alırlar. Bəli. Razısan? Çanqan dizaynı həmişə seçilibdir. Bəli. Dizayn demişkən bir məsələni xatırladım. Bayaqdan video bağlarıq, son məsələni xatırladım. Bugün bilirsiniz ki, Çin avtomobil istehsalçıları bəzi hegemon brendlərin öz mühəndislərini özlərinə cəlb edirlər işləməyə. Bəli. Hər nə qədər cəlb eləsələr də, bax o illərin təcrübəsi var ha ki, hər bir işçi bir-biri ilə tam halda, cəm halda işləyir. Komple olmalıdır. Ay sol. Bax o sən demişsən o kompleni tək mühəndis verə bilməz. Sadəcə rəqəmlər hər şey demək deyil. Mən bunu demək istəyirəm. Ayarlar, detallar, rəqəmlər hər şey demək deyil. Gün gələcək Azərbaycan avtomobil qarajı ikinci dalğasını yaşayacaq və artıq bizim istədiyimiz avtomobillər, görmək istədiyimiz avtomobillər şəhərdə çox olur. Sən düşünürsən ki, Çin avtomobilləri bazardan silinəcək? Yox, silinməyəcək. Amma bu avtomobillərin yerinə başqa avtomobil mütləq gələcək. Həmin modelin adını demək istəmirəm, amma gələcək. Mən deyirəm ki, Çin avtomobilləri çox yox, bir 4 il sonra elə bir təkmilləşəcək ki, və bu hegemon brendlər indiki qorxuları hiss olunur, həmin qorxular artıq öz reallığını tapa bilər. Şərh sizdədir. Yazın mütləq. Videoya baxdığınız üçün hər birinizə təşəkkür edirəm. Şərh bölməsində növbəti hansı avtomobilləri görmək istəyirsinizsə onları da yazın. Gözləyirik fikirlərinizi. Hələlik.